Cahid İsmailoğlu bizimle olmalıdır. Diasporla iş üzrə Dövlət Komitəsinin sektor müdürü. Cahid müəllim, hər vaxtınız xeyir olsun, xoş gördük sizi. Hər vaxtınız xeyir, xoş gördük. Baş verən bu gərgin son bir neçə gündə ölkəmizin hüdudlarından yaşayan, kənarda yaşayan azərbaycanlıların bir dəstək nümayiş etdirməsi, hətta bəzi şəhərlərdə belə bir dəstək aksiyasının təşkil olunmasına təşkilat formada cəhdlər. Yəni bütün bunlar yenə də Ermənistan-Azərbaycan Dağlı Qarabağ münaqişəsində Azərbaycanın haqlı mövqeyini dəstəkləməsindən xəbər gedir. Bax, istəyirəm bundan danışasınız. Düzgün vurğuladınız. Bugün əlbəttə cəbhədə gedən şiddətli döyüşlər paralel olaraq informasiya cəbhəsində də gedir. Qeyd edim ki, biz cəbhədə düşmənə vurduğumuz zərbələri informasiya məkanında da düşmənə eyni qaydada ciddi zərbələr vurulur. Təbii ki, mövcud şərait ölkəmizdəki vətəndaşlarımız kimi xaricdəki soydaşlarımız və həmvətənlərimiz də narahat edir. Onlar da bu məsələdə birlik nümayiş etdirirlər. Əgər informasiyanın əhəmiyyətindən söhbət gedirsə, mən bir faktı qeyd edeyim ki, necə ki cəbhədə, döyüşdə silahlar həll edici rola malikdirsə, informasiya cəbhəsində də soydaşlarımızın aktivliyi, informasiyaya hakimliyi bir növ bizim üstünlüyümüzə gətirib çıxardır. Bunu müəyyən faktlarla demək olar. Çünki düşmənin bir çox məqamlarda hərəkətə keçməsinin qarşısı əvvəlcədən əldə olunmuş informasiyalar, mühüm informasiyalar sahəsində qarşısı alınır. Bizim soydaşlarımız əsasən gənclərdən təşkil olunmuş diaspor nümayəndələrimiz bu mənada informasiyanın imkanlarından çox məharətlə istifadə edirlər. Onlar texnoloji üsullara bələddirlər və düşmənin bütün hərəkətlərini izləyib və vaxtında adekvat addımlar atmağa malikdirlər. Elə bugün yəqin ki, şahid oldunuz Avropanın müəyyən şəhərlərində keçirilən aksiyalar. Bu aksiyalarda təbii ki, düşmən internet üzərindən, əsasən sosial şəbəkələr üzərindən təşkilatlanmağa meyilli cəhdlər edirlər və bu cəhdlərin qarşısı alınır. Biz əvvəlcədən bunlara xəbərdar oluruq və müdaxilə edə bilirik. Eyni zamanda mövcud informasiya məkanında düşmənin yaydığı negativ informasiyalara qarşı mübarizə. Bu mübarizədə biz effektiv həlli yolları tapılmışdır. Müəyyən hashtaglərdə paylaşılan informasiyalarda biz açıq üstünlüyü əldə eləmişik. Hətta bir çox Azərbaycan xeyrinə olan hashtaglər var ki, onlar artıq dünyanın trendlərinə çevrilmişdir. Təşəkkür edirik Cahid müəllim. Təşəkkür edirik. Fikirləriniz bizim üçün çox dəyərlidir. Biz